Türkiye son iller diplomatik temaslarını bir qədər də artıb ve aynı zamanda Türkiye'nin nüfuzunun artması artık bir çox ərazilərdə, məsələn Liviyada nəzərə alsaq ki, əsas söz sahibi Fransaydısa, artık həmin yerə də Türkiye'nin adımları, Türklerin artık adımları eşidilmeye başlayıb. Neye göre bu meseleyi xüsus olarak vurguluyoruz? Çünkü yüksek seviyeli Türkiye'li resmiler nazir heyetiyle ötün gün Liviya'ya getdi. Liviya'da başnazir Dibeyde ve diğer resmilerle görüştü. İki ülke nümayendeleri karbohidrogen sahesinde anlaşma memorandumu imzaladılar. Bu sadece olarak bir senetten ibaret değil. Çünkü tereflerin quruda ve denizde keşfiyat ve kazma işlerinde emektaşlık imkanı veren saziş Yunanistan'da ve Fransa'da bir mənalı karşılanmadı. Çünkü artık onlar öz sahesine kiminsə daxil olduğu kimi kabul edildiler bu yeni işbirliğini. Şərqi Aralıq Dənizi regionunda Ankara ile razılaşmak istemeyen Avropa qurumlarından da ardıcıl olarak açıklamalar geldi. Tripoli'de baştan görüşte Qərbə ne mesajlar verildi? Türkiye için hansı fırsatlar yarandı ve bundan sonraki mərhələdə Türkiye, Yunanistan ve Türkiye-Fransa münasibetlerinde ne diye bir məcra görəcəyik? Sualların cevabı ise indi təqdim edeceğimiz sujetdə. Türkiye'nin Xarici İşler Naziri Mövlüt Çavuşoğlu resmi seferde olduğu Liviyanın paytaxtı Tripoli'de həmkarı Necila Manguşla birgə mətbuat konferansı keçirib. Çavuşoğlu ölkəsinin çətin anlarda Liviyanın yanında olduğunu, onu dəstəkləməyə davam edəcəyini bildirib. Batısıyla, doğusuyla, güneyiyle Liviya bizim için bir bütündür ve çok kıymetlidir. Milli birlik ve beraberliği engellemeye, kardeş kavgası çıkarmaya yönelik hamlelerin karşısında durmaya da Türkiye olarak devam edeceğiz. Bundan da Türkiye'li nazir Liviyanı paralel hükümet ideyasıyla parçalamağa çalışanlara cevap verip milli birlik hükümetini desteklediklerini bildirip. Çavuşoğlu'nun verdiği diğer mesajlar da bütün region için dikkat çeken olup. İki ülke arasında karbohidrogenler sahesinde anlaşma memorandumunun imzalandığını kaydeden nazir, hemçinin energetika nazirlikleri arasında gaz sazişi üzere danışıklar aparıldığını ve sened imzalanacağını açıklayıp. Her şeyden önce biraz önce imzaladığımız hidrokarbon anlaşması hem karada hem denizde gerek deniz yetki alanlarımızda kazan kazan anlayışıyla Türk firmalarının ve Libya firmalarının birlikte araştırma, sondaj gibi işbirliğine gitmeyi hedefliyor. Bu demektir ki, Türkiye'nin kazma gemileri tələb olarsa Liviyanın kontinental şelfində fəaliyyət göstərə biləcək. Bu, resmi Ankara'nın Kipr administrasiyasının haqq iddia etdiyi bir çox axtarış bölgələrində Liviya ilə kontinental şelf zonası yaratması demektir. Bir qədər sadə dilindən desək, Türkiye Liviya ilə müqavilə bağladığını bu vasitə ilə də təbii qaz və neft axtaracağını bildirir. Qərarı da tək deyil, Şərqi Aralıq dənizində hüququ olan Liviya ilə birlikdə qəbul edir. Yəni bundan sonra bölgədəki enerji ehtiyatı Avropaya nəql ediləcəksə, Türkiyənin də masada olacağını nəzərə almaq lazım gələcək. Yəni imzalanan müqavilə Ankaranı Şərqi Aralıq dənizində söz sahibi edir. Həm də bu yolla müstəsna iqtisadi zonasını İon adaları və Siciliyaya qədər genişləndirir. Bu isə Yunanistanın iqtisadi və geostrateji maraqlarına zərbə vurur. 2020-ci ildə Yunanistan və Misir arasında Aralıq dənizinin şərqində iqtisadi zonanın yaradılmasına dair müqavilə imzalanmışdı. Buna görə də yeni razılaşmanı kabul etmək istemeyen iki dövlət dərhal hərəkətə keçib. Yunanistan Xarici İşlər Nazirliyi memorandumun etibarlı olmadığını iddia edərkən, Misir Xarici İşlər Nazirliyi Nazir Sami Şükrinin Yunan həmkarı Nikos Dendiasla görüşdüyünü açıqlayıb. Həftə sonu Qahirəyə səfir edəcək Dendias Fransanın Afinadakı səfiri Patrick Maissonave ilə də Türkiyə-Liviya protokolunu müzakirə edib. Dendiasın diplomatik təmaslarını artırması isə Egey dənizindən Şərqi Aralıq dənizinə daşınan gərginlik kimi şərh olunub. Yunan mediasında sürekli şöyle haberler çıktı. Daha bu açıklama olmadan Türkiye heyeti Libya'ya gitti. Orada işte hidrokarbon anlaşmaları imzalayacakları söyleniyor. Onlar haber almışlar. Yunanistan alarma geçti. Türkiye-Libya deniz sınırları anlaşması bağlantısında yapılacak bu tür anlaşmalar Yunanistan-Mısır deniz 2020 deniz sınırları anlaşmasına aykırıdır. Bütün müttefiklerimizi ayağa kaldırıyoruz. Böyle bir anlaşma olur ve Türkiye Libya ile yaptığı anlaşma çerçevesinde hidrokarbon arayışlarına girerse bütün dünyayı oraya yığacağız. Bu tür açıklamalar var. Daha henüz
Çavuşoğlu bunu yapmadan şu anda Adalar Denizi'nden Doğu Akdeniz'e dönmüş müthiş bir şey var, gerginlik var Yunanistan'da. Görünən odur ki, Türkiyə ilə hesablaşmaq istəməyən tək Afina deyil. Avropa Komissiyasının xarici əlaqələr üzrə sözçüsü Peter Spano da təmsil etdiyi qurumun Türkiyə ilə Liviya arasındakı razılaşmanın qanuniliyini qəbul etmədiyini bildirib. Memorandumun üçüncü ölkələrin suveren hüquqlarını pozduğunu iddia edib. Bu açıqlama Türkiyə tərəfinin də suallarına cavab xarakteri daşıyır. Spano'nun açıqlaması Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın Şərqi Aralıq Dənizi konfransına dair Avropaya etdiyi təklifə rədd cavabı kimi qəbul olunub. Bu isə Çavuşoğlu'nun da çıxışında qeyd etdiyi kimi Ankara'nın Aralıq dənizini bütün sahilyanı ölkələrin faydalanacağı sülh dənizinə çevirmək istəyinin asan reallaşmayacağına işarə edir.